ARB TV'nin səhər səhər verilişində müğənni Ayan Babakişiyevanın tənqid olunması müzakirə olunur. Verilişin aparıcısı Gövşanə Ağasəf qızı qeyd edib ki, müğənninin qardaşı xəstəxanada olmasına baxmayaraq toyların birində müğənni Kərimlə qol qaldırıb oynaması izləyiciləri tərəfindən sərt tənqid və hətta təhqir olunub. Ayan toyların birində rəqs edib. Həmin ərəfədə də qardaşı xəstəxanada olub. Bu qız haqqında olmazın sözləri yazırlar. Yazırlar ki, bu qızın qardaşı xəstəxanada ola-ola niyə rəqs edir? Bunun abırı hanı, həyatı hanı, insanı bu qədər küstürmək olmaz cəmiyyətdən. Həmin görüntüləri izləyicilərimizlə təqdim edirik.